Bölmələrimiz yenidən artilleriya ateşinə tutulub. Ermənistan silahlı qüvvələri ateşkəs barədə əldə olunan razılaşmanı yenə də pozaraq bu gecə və bugün səhər saatlarında Kəlbəcər və Laçın rayonları istiqamətində yerləşən bölmələrimizi müxtəlif çaplı minatan və artilleriya qurğularından ateşə tutub. Bölmələrimiz adekvat cavab tədbirləri görüb. Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəis müavini Anar Eyvazov brifinqdə məlumat verib ki, hazırda mövqelərimiz fasilələrlə ateşə tutulur. Bölmələrimiz tərəfindən zəruri cavab tədbirləri görülür. Ordumuzun Kəlbəcər rayonunun Zəylik, Yellicə və Yuxarı Ayrım yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeləri Ermənistan silahlı qüvvələrinin Basarkeçər rayonunun Yuxarı Şorca, Aşağı Şorca və Zərkənd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən D-30 və D-20 toplarından istifadə olunmaqla atəşə tutulur. Ermənistan silahlı qüvvələrinin bölmələri ordumuzun Laçın rayonu istiqamətində yerləşən mövqelərini artilleriya qurğularından 82 və 120 millimetrlik mina atanlardan atəşə tutur. Bildirilib ki, beynəlxalq ictimaiyyətin çağırışlarına, atəşkəs haqqında əldə olunan razılaşmaya baxmayaraq, Ermənistan silahlı qüvvələri artilleriya və digər ağır atəş vasitələrindən istifadə olunmaqla sərhədyanı ərazilərdə hücum və təxribatları davam etdirir. Azərbaycan ordusu yalnız legitim hərbi hədəf olan atəş nöqtələrinə qarşı lokal cavab tədbirləri həyata keçirir. Bölmələrimiz tərəfindən cavab tədbirləri görülür. Ermənistan tərəfinin Azərbaycan ordusunun bölmələrinin Güya Geqarkunyuk vilayətində yerləşən Rusiya silahlı qüvvələrinin hərbi obyektinə və avtomobil texnikasına atəş açması ilə bağlı yaydığı məlumat tamamilə yalandır, həqiqəti əks etdirmir. Bu cür məlumatı yaymaqla Ermənistan tərəfi Azərbaycan-Ermənistan dövlət sərhədində törətdiyi geniş miqyaslı təxribatlara beynəlxalq don geyindirmək, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını öz çirkin əməllərinə alət etmək məqsədi güdür. Azərbaycan ordusu geniş miqyaslı təxribatların qarşısını almaq məqsədi ilə yalnız Ermənistan silahlı qüvvələrinin legitim hərbi hədəflərinə qarşı cavab tədbirləri görür. Ermənistan silahlı qüvvələrinin təxribatının uğursuzluğundan təşvişə düşən bu ölkənin hərbi rəhbərliyi Azərbaycan-Ermənistan dövlət sərhədi boyu yerləşən bölmələrini, silah və döyüş texnikasını yaşayış məntəqələrindəki bina və mülki infrastruktur obyektlərinin yaxınlığında və Ermənistan ərazisinin dərinliklərində tərtiblənməsinə əmr verib. Həmin məntəqələrdən Azərbaycan ordusunun mövqelərini atəşə tutmaqla Ermənistan bu atəş nöqtələrini legitim hərbi hədəflərə çevirməyə və qəsdən hərbi əməliyyatların əhatə zonasını genişləndirməyə çalışır. Müdafiə Nazirliyi bir daha bəyan edir ki, Azərbaycan ordusunun bölmələri mülki obyektləri hədəfə almır və yüksək dəqiqliklə qarşı tərəfin atəş nöqtələrinə zərbələr endirir. Hazırda vəziyyət gərgin olaraq qalır. Əməliyyat şəraiti də bölmələrimizin tam nəzarəti altındadır. Təəssüflə bildirim ki, bizim də itkilərimiz var, bu barədə ictimaiyyətə əlavə məlumat veriləcək. Mən Ermənistan tərəfindən, Ermənistan silahlı qüvvələri və eyni zamanda Ermənistan mətbuatı tərəfindən geniş şəkildə həm sosial şəbəkələrdə, həm də kütləvi informasiya vasitələrində geniş şəkildə tətbiq olunan dezinformasiyalara toxunmaq istəyirəm. Kütləvi şəkildə fake newslar, yalan məlumatlar, foto, video materiallar dərc olunur. Bu baxımdan bir daha ictimaiyyətə və xüsusilə də sosial media şəbəkələrinə Müdafiə Nazirliyinin, yalnız və yalnız Müdafiə Nazirliyinin rəsmi məlumatlarına istinad etməyə və qarşı tərəfin dezinformasiyalarını tirajlamamağa çağırıram.